Bu il Şuşa ilidir. Şuşanın 270 yaşını qeyd etdiyi ildə Şuşa ilə bağlı 270 bilmədiyiniz faktı bizdən eşidin. Şuşa 17 məhəllədən ibarətdir. Həmin məhəllələr aşağı və yuxarı olaraq iki yerə bölünüb. Bugün sizə aşağı məhəllələrdən biri haqqında danışacağım. Söhbət Qurtlar məhəlləsindən gedir. Qurtlar məhəlləsi 18-ci əsrdə salınıb. Məhəllədə bir çox vacib tikililər var. Bunların arasında Zöhrabbəyovların evi, Qarabüyük xanım sarayı, eləcə də tanınmış pedagog və siyasi xadim Əhməd bəy Ağaoğlunun evini göstərmək olar. Zöhrabbəyovların evi çox geniş idi. 3 mərtəbəli bu mülkün hər mərtəbəsində 200 nəfərlik zal var idi. Qarabüyük xanım sarayı isə hələ Pənahəli xanın dövründə inşa edilib. O, hazırda ölkə əhəmiyyətli abidə sayılır. Əhməd bəy Ağaoğlunu isə təqdim etməyə ehtiyac yoxdur. Axı, Əhməd bəy Azərbaycan və Türkiyənin görkəmli ictimai xadimidir. O, həm də Şuşada ilk kitabxananı açmış şəxs kimi tarixə düşüb. Sana ben.